Ətraf mühitin mühafizəsi təbiətə qayğı hər zaman diqqət mərkəzindədir. Bu məqsədlə Təmiz Şəhər Cəmiyyəti məktəblər arasında maarifləndirmə turları keçirir. Qurum Kaspi Lice ilə birgə tullantıların emalı zavodlarına şagirdlər üçün turlar təşkil edir. Maarifləndirmə tədbirləri çərçivəsində paytaxt məktəblərinin şagirdləri Təmiz Şəhər Cəmiyyətinin Balaxanada yerləşən zavodlarında tullantıların idarə edilməsi prosesini yaxından izləyə bilər. İlk belə turda Kaspi Liseyinin bir qrup şagirdi iştirak etdi. Bir neçə həftə ərzində liseyin bütün şagirdləri çeşidlənmə və yandırma zavodlarına səfər edəcək. Şagirdlərə məlumat verildi ki, tullantıların çeşidlənməsi zavodunda paytaxt rayonlarından toplanan məişət tullantıları növlərinə görə seçilir və xam mal kimi təkrar emal zavodlarına göndərilərək yenidən məhsul hazırlanmasında istifadə olunur. Təkrar emala yararlı olmayan materiallar isə bərk məişət tullantılarının yandırılması zavoduna göndərilir. Burada yandırılaraq tullantıdan elektrik enerjisi alınır. Zavodda il ərzində Gəncə şəhərinin əhalisini təmin edəcək qədər elektrik enerjisi istehsal olunur. Maarifləndirmə tədbirləri çərçivəsində həyata keçirilən layihədən məqsəd məktəblilərin zavodların işi barədə daha maraqlı və detallı məlumatı almasını təmin etmək. Tur iştirakçıları zavodlarda aparılan işlərlə praktik formada tanış olur, Təmiz Şəhərin mütəxəssisləri onlara ətraflı məlumat verir. İstənilən təhsil müəssisəsi bu maarifləndirici səfərlərdə iştirak etmək üçün Təmiz Şəhər Cəmiyyətinin email ünvanına müraciət edə bilər. Qurum təhsil müəssisələrini nəqliyyat vasitələri ilə də təmin edir. Əli Rzayev, Qurban Hüseynov, Nərmin Xəlilova, Xəbərlər.